Masallı sakininin avtomobilindən və evindən 7 kilogramdan artıq narkotik vasitə aşkarlanıb. Narkotik vasitələrin dövriyyəsində şübhəli bilinən əvvəllər məhkum olunmuş rayonun Ərkivan qəsəbə sakini Faiq Abdinov idarə etdiyi avtomobildə saxlanılıb. Keçirilən baxış zamanı onun üzərindən və avtomobilindən külli miqdarda ayrı-ayrı bükümlərdə narkotik vasitə heroin aşkar edilərək götürülüb. Faiq Abdinovun yaşadığı evə keçirilən baxış zamanı oradan 6 kilogramdan artıq heroin, 1 kilogram 450 gram tiryək aşkarlanaraq götürülüb. Əməliyyat axtarış tədbirləri davam etdirilir.